Zakatalada təsərrüfatda işləyən 18 yaşlı gənci İlan Sancıq rayon mərkəzi xəstəxanasından verilən məlumata görə bugün saat 13 radələrində rayonun Yengiyan kənd sakini 1998-ci il təvəllüdlü Əlixanov Qurban Fərmanoğlu xəstəxanaya daxil olub. Həkim müayinəsi zamanı məlum olub ki, 18 yaşlı Qurban Əlixanov torpaq sahəsinə sulayarkən qəfildən ilan sol ayağının baldır nahiyəsindən onu sancıb. Xəstəxananın travmatologiya şöbəsində yerləşdirilən Qurban Ərxanova lazımi tibbi yardım göstərilib, ona ilan zəhərinə qarşı zərbə vurulub. Vəziyyəti stabildir. Cəbir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.